Bir gün geldim ki, mən istəyirəm qonşuların qapısını döyüm. Deyim, hər səhər istəyirsinizsə, 7-də mən sizin çörəyinizi alım gətirim. Bugünkü kimi fotoqraflar yox idi. Bu sənət belə bir zirvədə deyil idi. Hamı şəkil çəkən, toyda şəkil çəkən, belə şey yanaşırdılar. Mən Cəlal Kəngərli, Bakıdan anadan olmuşam. Əslən Naxçıvanlıyam. Kəngərli nəslinin nümayəndəsiyəm. Qısad universitetini bitirmişəm. Azərbaycanda bakalavr pilləsini, magistraturanı isə ölkədən xaricdə bitirmişəm. Qısadçıyam. Hər zaman incəsənətə böyük həvəsim olub. Çox suallar verirlər ki, bu işlə digər sahənin nə əlaqəsi var? Hamısı incəsənətlə bağlıdır. Heç vaxt fotoqrafiyayla bağlı xüsusi bir biznes quracağımı düşünməmişdim. Amma kiçik bir kameramla bağda qurbağalar görürdüm, çəkirdim. Təbiət kitabından şəhərlər bildirirdim, verilişlər hazırlayırdım belə deyə. Lap kiçik yaşlarımdan belə, məsələn, valideynlərimlə bir nəsə almağa gedəndə qiymət soruşardılar. Deyərdim ki, gəlin burdan almayaq. Bir dənə başqa yerdən soruşaq görək neçəyədir. Deyirlər, neynirsən, bura daha yaxındır. Gəlmişik, qoy alaq da. Deyirdim, yox, bəlkə orada 50 qəpik məsələsi ucuzdur. Gəlin soruşaq. Hər səhər 7-də durğuzurdular mənə ki, evə çörək almaq lazımdır. Və 7-də dururdum, gedirdim almağa, yuxulu-yuxulu fikirləşirdim ki, digər ailələrdə də bu problemdir, çörək almaq məsələsi, yuxudan dur və sər. Bəlkə bunu biznesə çevirim. Bir gün gəldim ki, mən istəyirəm qonşuların qapısını döyüm. Deyim, hər səhər istəyirsinizsə, 7-də mən sizin çörəyinizi alım gətirim, oradan da mən pul qazanım. Təbii ki, mənim valideynlərim o vaxtı tək məqsədləri məni oxutmaq idi. Onları gülməyə gəldi belə şeylər ki, oxumalısan da bu nə yanaşmadı ki, mən buradan pul qazanım, oradan pul qazanım. Universitetə daxil olanda da mənim əsas məqsədim oxumaqla bərabər evdəki asılılığımı götürmək idi. Bir kreditə fotoaparat aldım. Mənim ailəmin bundan xəbəri yox idi. Fikirləşdim ki, necəsə bu krediti ödəyəcəm də. Yəni o vaxtı fotoqrafiya sənəti çox təzə başlayırdı. Birinci ştativə qoyub öz şəkillərimi çəkirdim. Hamı mənə soruşurdu, şəkilləri kim çəkib? Adamlara maraqlı olurdu. Öz dostlarıma deyirdim ki, bəs belə bir iş var. İstəyirsinizsə sizə də çəkə bilərəm. İlk studiyamı açdım, arendaya götürdük. Divarlarını özümüz kraskaladıq, hər bir şeyini özümüz elədik. Fikirləşdim ki, necə mən bu pulu çıxartmaya bilərəm ki, 300 manat, 400 manat bunun arendasıdır. O vaxtı qiymətlər təbii ki, başqadır. Mən 3 dənə adam çəksəm, elə evin 3 qatı çıxacaq. Beynimə birinci gündən qoymuşdum ki, mən fotoqrafiyanı başqa bir dərəcəyə gətirəcəm. Media production quracam, böyük proyektlər eləyəcəyik. Yəni, bu əzim, bu istək hər zaman mənim məqsədim olubdur. Bu günləri nəinki fotoqrafiya, artıq bizim böyük bir media qrupumuz var, hansı ki, ölkənin ən bir nömrəli ulduzlarının kliplərini çəkirik. Rejissorluğu şəxsən mənim tərəfimdən olur. Qısa metrajlı filmlərimiz var. Bizim çox böyük holdinglərlə reklam çəkilişlərimiz olur. Əgər bir iş asan baş verirsə, deməli burada bir problem var. Asan iş yoxdur. Sizin də işiniz ağırdır, mənim də, fəhlənin də. Əsas olan inaddır, inamdır və düzgün komandadır. Bu üç amil səndə olandan sonra keçə bilməyəcəyin sərhəd yoxdur. Müştərilərimizin əksəriyyətinə dostluq münasibətlərimiz yaranır. Çünki insani keyfiyyətlərə çox önəm verən bir insanam. İşə sıfırdan başlayan adam olubdur, biz sıfırdan ona sənət öyrətmişik. Amma onun insanlığı olmalıdır. İlk müştərimiz yadımdadır ki, ona birinci love story çəkdik biz. Təbii ki, mən deməmişdim ki, ilk müştərimsiz siz mənim və s. Tam səmimi demək lazım olarsa, komanda yox idi. Mən tək idim. İki qrup yoldaşımı götürdüm. Getdi love story-lərimizi elədik, çox uğurlu alındı. Gəldi toy günü, toy günü çox həyəcanlandım. Onların verdiyi behin iki qatını verməyə razı idim ki, həmin toyu mən çəkməyim. Çünki hər bir şey ola bilər də, fotoaparatın xarab ola bilər, linzan yana bilər. Bunun altından qalxmaq həqiqətən də hər adamın işi deyil. Əzmkarlığımı göstərdim, zirvələri fəth etməyi ağlıma qoymuşamsa, ən balaca təpədən başlamalıyam. Soyadımızı şirkətin adı olaraq mən qoymaq qərarına gələndə, valideynlərimiz, ağsaqqallarımız mənə qoydu qabağına söhbət elədi. Ki, sən bu adı ya batıra bilərsən, ya da qaldıra bilərsən. Sən bu məsuliyyətin fərqindəsən. Mən heç düşünmədən dedim ki, mən bu adı qaldıracağım. Tanış dost mənə deməyib ki, məsələn, sən mənim yerlimsən, siz bizim çəkilişimizi elin və yaxud da başqa bir şeylər. Bizim bir dostluq münasibətimiz var, deyək ki, düzdürmü? Siz ən özəl günümüzü bizə həvalə edirsiniz. Biz bu çəkilişi eləyirik. Siz bəyənməsəz, növbəti dəfə müraciət eləyərsinizmi? Siz mənim doğma qardaşım olsanız belə, heç vaxt eləmərsiniz. Kimisə tanıdığıma görə bir dəfə müraciət eləyərəm. Deyirlər ki, ilk bir ili çətin olacaq sizə. Mən deyirəm, yox. Başqalarında ola bilər ki, ilk bir ili çətin olsun, bizim ilk bir ilimiz yaxşı olacaq. Növbəti bir il artıq biz ayaqda dura bilsək, deməli özümüzü təsdiq eləmiş olacaq. Sıfırdan bu işə başlasaq əgər, mən razıyam. Müştəri cəlb eləmək, adı təsdiq eləmək, bir il alacaq.
bu ad artıq var, bəlli bir güvən var. Puma enerjisi deyilən bir şey var. Puma öz ovunun arxasıca qaçanda, əgər o dovşan dalıca qaçırsa, o öz enerjisini daha çox sərf edir. Nəinki dovşandan qidalanıb alacağı enerji. O gözləyir, 3 gün ac qalır, amma ceyranı ovlayır ki, dovşana görə öz enerjisini xərcləməsin. Hansısa bir işə başlamışıq, müştəri axında yaxşı olub, hər şeydə yaxşı olub. Amma mən görmüşəm ki, vaxtımı sərf eləməyə dəymir. Hər şeydən önəmli olan komandadır. Məsələn, bizim bir neçə studiyamız olub, onlardan biri Newborn studiyasıydı. Yeni doğulmuş körpələrin, 14 günlük körpələrin biz çəkilişini edirdik. Biz xaricdə onun təhsilini aldıq, çünki çox təhlükəli bir işdir. İşi qurduq, studiyanı açdıq, amma mən ora mütəxəssis yetişdirə bilmədim. 5 ay deyək ki, işlədik, 5 ay ərzində gündə bir 10 dənə bizim müştərimiz olurdu. Hamısını mən qəbul etmək məcburiyyətində idim və digər işlərim axsayırdı mənim. Görmüşəm ki, Puma öz enerjisini buna xərcləməməlidir. Bir çox hallarda rejissorlar fotoqrafiyadan başlayırlar. Bəzən mənə indi də fotoqraf deyirlər. Əslində mən rejissoram. Fotoqrafiyadan sadəcə olaraq başlamışam. Rejissorluq da mənim bir hobimdir. Mənim sənətim deyil, mənim ixtisasım deyil. 10 dənə ciddi iş qoya bilərəm ki, bu işin imzasını mən atmışam. Əsasən fokuslansam bundan pul qazanmağa, bu günləri reklam bazarını əlimizə alarıq və o reklamların içində pisi də olar, yaxşısı da olar. Çünki insanların baxışları fərqlidir. Hamıya xitab eləmək üçün bəzən aşağı səviyyəldə bir şey eləməlisən. Game sferasında da biz başlayanda bayaq da dediyim kimi döv tələb eləyən bir sahə idi bu. Mağazadan öncə kolleksiyamızı hazırladıq. Dost ətrafımıza, peşəkarlara göstərdik, hamı bəyəndi. Bunu biznes şəklinə gətirməyə qərarlaşdırdıq. Ancaq individual formada, yəni seriya ilə paltarlar olmağı yox, hot couture olaraq fəaliyyət göstərməyə başladıq. Bir icarəyə yer götürdük. Sədlər qoyurdular ki, bu işə başlamaq üçün 1 milyon pul lazımdır. Müəyyən bir büdcə ayırdıq. Dünyanın əsas idxalçı ölkələrini gəzdik. Şirkətlərlə, mağazalarla əlaqələrimizi qurduq. Belə bir uzun müddət çalışdıq. Sonra başqa bir mağazaya köçdük. Daha yaxşı yerdə istədiyik mağazamız olsun. Neftçilər prospektinə köçdük. Neftçilər prospektində açığı çox böyük bir icarə verirdik və il yarım biz orada işlədik. Mən orada çox qəribə bir şeylə rastlaşdım. Deməli, mağazanın açılışı olanda təbrik eləməyən insanlar o mağaza bağlananda mənə zəng elədilər ki, qardaş, bağlamısan mağazanı, niyə bağlamısan? Yəni, bu insanlar demək ki, insanın uğuruna sevinmirlər. Sadəcə olaraq düşməyinə sevinirlər ki, bu da düşmək deyil idi. Baxmayaraq ki, müştərilərimiz çox uydu, hər şey qaydasındadır, biz qərar verdik ki, biz artıq icarəyə yox, öz şəxsi mağazamızı açacaq və Kəngərli Bakının dəyişilməz bir ünvanı olacaq. Biz Axşəhər mağazamızı aldıq. Təmiri bitdi, mağazanın çox gözəl açılışını elədik. Ölkənin bütün demək olar ki, əsas ulduzlar açılışına gəldi. Yaxşı piyada getdi. Pandemiya bütün planları təbii ki, pozdu. Tək bizneslər dayanmadı. Ümumiyyətlə, pandemiyadan sonra dünyada dəb dəyişdi. Daşlı, qaşlı, daha böyük paltarlar dəbdə idisə, bugünkü gün insanlar minimalizmə qaçırlar. Əvvəl Puma enerjisini xərcləyirdi, əldə elədiyi daha yaxşı idi. Bugünkü gün dovşanın dalıca qaçmalıdır. Kəngərli Baku brendinə biz son 6 aydır ki, pauza vermişik. Rebranding ərəfəsindədir. Çünki biz artıq Freddy Porter kolleksiyasına keçmək istəyirik. Yəni, əvvəl toy əlbisələri tikirdiksə, daha ad gününə sadə paltarlar üzərindən bir xət buraxacaq. Bunun üçün də bir gözləmə mərhələsindəyik. Çünki planlarımız böyükdür, istəyirik molda açmalıyıq mağazamızı. Port Bakunu nəzərdə tutmuşuq. Ən qısa zamanda yer boşalan kimi oradan fəaliyyətimizə davam edəcəyik. Pandemiya dövrü bütün sferalar dayanmağına baxmayaraq, işçilərimizin böyük bir qismini təbii ki, kimlər ki qalmaq istəyirdilər, hamısını işdə saxladıq və hamısının da əmək haqqısı şirkət tərəfindən ödənilirdi. Durmurduq, fikirləşirdik ki, nə etmək olar ki, xeyirlə çıxaq. Kəngərli Baku mağazamız açılandan birinci müştəridən son müştəriyə kimi, hamı mağazaya girəndə soruşurdu, dizaynı kim eləyibdir. Müəyyən dərəcədə zövqümüzün olduğu artıq isbata yetibdi. Pandemiya dövründə keçdim, bu bizim üçün istifadə eləməyə ən gözəl fürsətdir. Çünki media sahəsi tamamilə dayanıbdır, game sahəsi tamamilə dayanıbdır və bir şeyin şahidi oldum ki, o vaxt xüsusi icazələrlə çıxırdıqda yadınızdadırsa. 2 saatdan əlavə olaraq müəyyən sahələr var ki, işləyirdilər. O sahələrdən biri də tikinti sahəsidir. Nə olursa olsun, nə baş verirsə baş versin, tikinti, təmir, dizayn üçün hər zaman tələbat var. Öncə zövqümüzə güvənin.
öyrəndik. Komandamızı yığdıq. İlkin layihəmizi dost bir ailəyə elədik. Təbii ki, təmənna istəməsəm də onlar dedilər sizin birinci işinizdir. Mütləq ki, necə lazımdır eləyəcəyik. Dizaynı bitdi, təmiri olundu. Hal-hazırda yaşayırlar da. Onların da başqa bir proyekti var. Artıq bağ evi tikdirirlər. O layihəni də bizə verəcəklər. Bu cür işimizi inkişaf elətdirdik. Bir kompüter, bir işçi ilə başlamışdıq. Daha sonra 2 oldu, daha sonra 3 oldu. Bu günləri ondan çox bizim memar və dizaynerimiz var. Hamısı işinin peşəkarıdır. Hətta bir ay təcrübə ilə başlayıb bu günləri artıq baş dizayner vəzifəsində olan istedadlı gənclərimiz də var. Onu düşünürəm ki, insan əgər bir şey istəyirsə, güvənirsə, əzmkarlığı varsa, öhdəsindən gəlməyəcək heç bir iş yox. Lider olmaq üçün komandanın inamını qazanmalısan. Bəzən hər hansısa bir əməkdaşın atdığımız addımın müəyyən qədər səhv olduğunu düşünə bilər, amma sənə güvəndiyi üçün səndən çiyin-çiyinə bu yolda addımlaya bilər. Arxamda mənə inanan komandam var. Ən dar günümdə yanında olan bilirlər ki, liderləri var. Səhvsiz iş ümumiyyətlə yoxdur. Əsas olan o səhvdən müəyyən dərəcədə nəticə çıxardıb, yeni addımlarında o səhvləri təkrar eləməkdir. Əgər bu günlər hər hansısa bir işdə səhv olursa, mən hər hansısa bir komandanın üzvünü danlamaram, çıxış yolu axtarıram. Yox, əgər insanın keyfiyyətində mən onun qüsur görürəmsə, mən ondan bu yolu daha davam eləmək istəmərəm. Kəngərli company bir ailədir. Mən ailəmə hər kəsi buraxmıram. Əgər o insan mənim ailəmə daxil olubsa, asanlıqla da çıxmağını istəmərəm. Biz birlikdə çətinlikdə çəkə bilərik və yaxud da əksinə maliyyə partlayışı ola bilər. Biz hamısını birlikdə qeyd eləməliyik, birlikdə çiyin-çiyinə öhdəsindən gəlməliyik. Əgər mənim ailəmdə birinin ayağı büdürüyərsə, mən hər zaman onların yanında olmuşam. Hər birinə demişəm ki, 2 aydır işləyirsən, təzəsən. Amma sən bil ki, sabahlar sənin ailəndə nəsə problem olsa, özündə nəsə problem olsa, mən səni yarı yolda qoymaram. Əməkdaşımızın toyu olacağı müddətdə mən bir ay ona icazə vermişəm. Yəni maaşından əlavə köməyimi də eləmişəm ki, dəvi yoluna qoy, gələrsən. İşçimiz olub ki, ailəsində hər hansısa bir problem olubdu. Mən demişəm ki, mən gücüm çatandan mən hər zaman sənin yanında olacağam. Mən bilmirəm yaxşı liderəm. Hər zaman özüm kimi olmağa çalışıram. Bayaq da qeyd etdiyim kimi öz insanın keyfiyyətlərimi artırmağa çalışıram və insandan da gözlədiyim onun insanın keyfiyyətlərdir. Mən sənə yanaşdığım kimi sən də mənə yanaş. O zaman bizim işimiz də düzgün olacaq. O zaman bizim biznesimiz də irəli gedəcək. Bir avtoqəza keçirtmişdim o vaxtı. Təbii ki, birinci avtomobilimi mənim ailəm almışdı. 18 yaşım var idi. Çox məni danladılar ki, niyə belə oldu? Taytuşlarımın maşını yoxdur və s. Mənim çox xətrimə gəldi. Mən fikirləşdim ki, eləmişsiniz çox sağ olun da, amma bu qədər mənə incitməli deyildiniz və həmin gün mən qərar verdim ki, mən ailəmdən asılılığımı götürəcəm ən qısa müddətdə. Yaşca böyük bir dostum var idi. Mənim 18 yaşım olanda onun arası bir 30 yaşı var idi. Mənə gəldi dedi ki, narahat olma, nə olursa yaxşılığa da olur. Bu işin yaxşı tərəfini mən görmürəm də, necə yaxşı ola bilər ki, belə bir problem baş veribdi, günah məndədir, budur, budur. Mən bunun altından necə çıxacağam? O sözü bəlkə də özümə mayaq tutdum. Elə də həyatımı dəyişdirdim. Müştəri ilə çalışanda əlimdən gələn nə varsa eləyirəm ki, adamlar bizdən razı qalsınlar. Və mən fikirləşirəm ki, mən hansısa bir dövlət qurumunda işləsəydim, xırda bir vəzifədə mən yavaş-yavaş böyüyəcəm. Çünki hər zaman özümdən üstdəkini razı salmağa çalışacaqdım. Yerimdə durmayacaqdım, addım-addım, step-step qalxacaqdım. 13 il bundan qabaq, bugünkü kimi fotoqraflar yox idi, bu sənət belə bir zirvədə deyil idi, hamı şəkil çəkən. Toyda şəkil çəkən belə şey yanaşırdılar. Bu sənətli bir branding halına gətirməkdə mənim müəyyən bir rolüm var. Bunun kimi də düşünürəm ki, hər bir sahəni insan inkişaf elətdirə bilər. Əgər öz sahəsinin peşəkarı olarsansa, ətrafdan sən həm hörmətlə xatırlanasan, həm sənin ruzun olacaq, həm də sənin işin olacaq. Sən deyək ki, yaxşı çay dəmləməyə bacarırsan, sən 100% hər yerdə bu iş nöqtəsindən yaxşı gələsən və sən müəyyən dərəcədə savadını da inkişaf elətdirsən, dünya görüşünü də artırsan, sən fikirləşirsən ki, kafedə çay verməklə işimi niyə məhdudiyyətləşdirirəm ki? Bəlkə bunu balaca qablaşdırmalar edim, biraz şəkər qatım, soyuq çay vəziyyətinə gətirim, elə ətrafımda olan dostlarıma təklif edim. Böyük bazara keçmək çətin bir şeydir. Bugün bəlkə mən də böyük bazara keçməkdə çətinlik çəkirəm, addım-addım gedirik. Heç kim bizə o qapıları açmır ardardakı, buyur gəl, ürəyin nə istəyirsən eləyə bilərsən. Bir evin dizaynından başlamışamsa, təmin eləmişəmsə, müəyyən müddətdən sonra biz bunu artırmaq istəyirik. Ölkədən xaricdə, Almaniyadan, Dubaydan, Ərəb ölkələrindən, dost Türkiyədən sifarişlərimiz olur, azərbaycanlılar olur, amma Almaniyada yaşayan azərbaycanlı, Türkiyədə və s. Mənim hədəfim bu günləri nəinki oydaşlarımıza, eləcə də həmin millətlərdən olan insanlara öz
işimizi vermək deyə olar, razı salmaqdır. Bunun üçün də mənə heç kim qapı açmır. Bunlar hamısı etap-etap olur. Dediyim hal-hazırda sizə adi bir misal ki, çay sizdən sən onu yavaş-yavaş bir biznesə çevirə bilərsən. Mən onlarla da elə adamlar tanıyıram ki, sizin verilişdə də qonaq olanları yəqin ki olubdur. Sadə şeylərdən az bir büdcə ilə, sıfırdan və yaxud da mənfidən paraya doğru qalxıblar. Bu günlərdə özünü sübut ediblər. Bu günlər sən içində olan nəyə marağın var, sevgin nəyədir, onu tapasan içindən çıxardasan və inkişaf elətdirəsən. Yəni, bu günlər pul nədə var? Bunu fikirləşdinsə, sənin işin çox getməyəcək. Azərbaycanda müəyyən müddətdən bir müxtəlif sahələr prestij qazandı. Elə bir fotoqrafiya. Fotoqrafiyanın bəlli bir levelı olanda, məsələn, insanlar fotoqraf yaxşı pul qazanırlar, belədir, elədir. Hamı fotoaparat aldı, fotoqraf olmağa çalışdı. O sahədə qalanlar kimlərdir? Həmin fotoqrafın biri telefon alqı-satqı işlə məşğuldur, biri başqa bir işlə, biri başqa bir iş. Çünki bunlar fotoqrafiya olan sevgisinə görə yox, dəvdə o iş olduğuna görə gəlmişdilər. Onun kimi bu günlər dizaynerlər çoxdur. İnteriyer dizaynerlər bu günləri ali təhsilsiz, həddindən artıq çoxdur. Müştəriləri də var. O müştəriləri necə var? Bayaq dediyim kimi, birini necəsə aldadır, internetdən şəkillən, sabah bir tanışı ona müraciət edir. 1-2-3 müştəri narazı qalandan sonra müştəri olmayacaq, adam sahəsini dəyişmək məcburiyyətində olacaq. Amma bu sevdiyi bir peşə olsa, ayağı da daşa dəyəcək, burxulacaq da, çətinlik də görəcək. Amma bu, bunun sevdiyi peşədir. Bu, özünü bundan başqa sahədə görmürsə, arxası da gedəcək. Və mütləq bir gün bunun bəhrəsini görəcək. Gənclərə deyəcəyim, yeganə bir şey odur ki, içinizdə olan hansı sənətə sevginiz varsa onu aşkarlayın, çıxardın. Bir gün ondan pul da qazanasınız, hörmət də qazanasınız, sevgi də qazanasınız.